Sevinç xanım, çox təəssüf ki, hələ də belə xırda şovlarla xalqımızın əhəmiyyətli hissəsinin başını qata bilirlər. Neçə ildir eyni ssenari davam edir. Hansısa icra başçısı korrupsiya ilə ifşa olunur, sonra pullar əl dəyişir, korrupsiya ilə mübarizə bir müddət bitir. Hansısa nazirlikdə bir neçə nəfər tapılır, ondan böyük miqdarda pul tapılır, zaten kimi həbs eləsələr hamısının çox böyük sərvəti var. Və sonra nazirlikdə işlər dayanır. İndi də Naxçıvanla bağlı. Necə oldu? Məyər Naxçıvanda elə 3-cə nəfər idi korrupsiya ilə məşğul olan. Nəyə görə ardı gəlmədi? Bəs Azərbaycan hökumətinin himayə elədiyi mətbuat iddia edirdi ki, 30 milyard manatdan artıqdır Naxçıvandakı mənimsəmələr. Nə oldu 30 milyard? İndi həmin 30 milyard Naxçıvanın büdcəsinə keçəcəkmi? Bilirsiniz o 30 milyardla Naxçıvanı necə bir cənnətə çevirmək olar? Nəinki Naxçıvanı, 30 milyard manatla Azərbaycanın iqtisadiyyatını başdan ayağa yenidən qurmaq olar. İndi o pullar necə olacaq? O pullar büdcəmizə gələcəkmi? Baxın, əziz həmvətənlər, təqib eləyin bunu. Sadəcə seyirci kimi baxmayaq bunların bizə göstərdiyi şovlara. Axı biz bu ölkənin vətəndaşlarıyıq, tələb eləyək. Onlar bunu etmirsə, biz tələb eləyək. Əl çəkməyək. Hər yerdə deyək ki, biz o 30 milyardı tələb eləyirik. Nəyə görə araşdırmalar davam etmədi? Bəs elə Vasif Talıbovun bütün bu 27 illik hakimiyyətindən sonra elə cəzası bir ərzə yazıb 27 ildən sonra hakimiyyətdən getmək olmalıdır? Bəs onun bu illərin ərzində etdiyi saxtakarlıqlar, orada qurduğu o korrupsiya piramidası, orada insanlara verilmiş işgəncələr, qanunsuz həbslər, orada bilirsiniz, çayxanada oturmağı, domino oynamağı belə xalqa qadağan eləmişdilər. Orada bir sosial eksperiment həyata keçirirdilər. Azərbaycanlıların şimali koreyalaşdırılması eksperimentini həyata keçirirdilər. Və kimin imkanları ilə həyata keçirirdilər? İlham Əliyevin yaratdığı imkanlarla həyata keçirirdi Vasif Talıbov o siyasəti orada. Kimdən güc alırdı? Əlbəttə ki, İlham Əliyevdən güc alırdı. Nə oldu bəs? Təbliğ edirdilər. Çox böyük klanlar var, güya İlham Əliyevin gücü çatmırmış. BTK-nın bir aylıq araşdırması bəs elədi ki, 3-cə nəfərin həbs olunmağı bəs elədi ki, deməli bunu 10 il, 20 il bundan qabaq da eləmək olardı. Eləmirdilər, nəyə görə? Sərf eləmirdi. O zaman ölkəni oliqarxik qaydada idarə edirdilər. O zaman klanlar və oliqarxiya yolu ilə idarə edirdilər. Hələ İlham Əliyev öz hakimiyyətini, şəxsi hakimiyyətini möhkəmlədə bilməmişdi. Paşa Holding öz hakimiyyətini yetərincə möhkəmlədə bilməmişdi. Amma sonra bilirsiniz nə baş verir? Hakimiyyətin həqiqətən də transformasiyası baş verir. O islahat ki deyirlər, aha. O islahat, islahat deyil. Amma bir müəyyən bir transformasiya var. Əvvəllər əgər hakimiyyətin sosial bazası regional idisə, klanlar idisə və oliqarxik bir quruluşa sahib idisə, indi bütün hakimiyyət bir ailənin əlində cəmləşir. Bir holdingin əlində cəmləşir bütün ölkənin həm siyasi hakimiyyəti, həm iqtisadi qüdrəti. Bax, belə bir transformasiya baş verir. Ona görə də bu işlərin arxasında hansısa islahat axtarmaq, korrupsiya ilə mübarizə aparmaq, görüntüsünə inanmaq bu sadəlövh insanların işi olar. Əlbəttə ki, burada hakimiyyətin və ölkənin sərvətlərinin bir əldə cəmləşməsindən söhbət gedir. Və bu təkcə Naxçıvanla bağlı deyil ki, bundan əvvəl o nazirliklərdə keçirilmiş həmin o əməliyyatlara baxın siz. Vergilər Nazirliyində, Gömrük Komitəsində, Əmək və Sosial Təminat Nazirliyində, Rabitə Nazirliyində, keçmiş Milli Təhlükəsizlik Nazirliyində, nə qədər nazirliklərdə, Mədəniyyət Nazirliyində və başqa nazirliklərin hamısında həmin o proses gedir. Və o nəhəng oliqarxiya, hansılar ki milyardları oğurladığı iddia olunur, onların hamısının sərvətləri sadəcə əl dəyişir. Dövlət büdcəsi bir şey qazanmır bu prosesdən. Qazanır xırda xuruş, qəpik quruş, gözdən pərdə asmaqdan ötürü, ən sadəlövh adamları aldatmaqdan ötürü. Bir neçə milyon hər işdən əlbəttə müsadə edib dövlət büdcəsinə atırlar. Amma o bilirsiniz nədir? O əl dəyişən sərvətin yüzdə də yox, mində biri bəlkə. Bu qədər bir mənalı şəkildə ölkənin sərvətlərinin və siyasi hakimiyyətinin bir ailənin əlində cəmləşdirilməsi prosesi gedir. Əks təqdirdə dediyim kimi,
Orada qanunçuluğun bərpasından söhbət gedərdi, istintaq davam edərdi, o pullar tapılardı, dövlət büdcəsinə köçürülərdi, şəffaf məhkəmə prosesi qurulardı bu işin üzərində. Heç yerdə yoxdur bu şəffaf məhkəmə prosesi, heç yerdə. Hər yerdə sərvətin təmərküzləşmə prosesi var. Və zaten bunu çox açıq eləyirlər. Məsələn, bu yaxınlarda açıq, mən belə təəccübləndim. Yəni, bu hökumətdən nələr görmüşəm, amma mən belə təəccübləndim. İlham Əliyev həyat yoldaşı ilə birlikdə bir otelin açılışına getmişdi. Ritz-Carlton otelinin açılışı. Bu, bilirsiniz, hansı oteldi? El arasında Ziya Məmmədovun oğlu Anar Məmmədovun oteli kimi tanınan o Trump Tower. Vaxtı ilə deyirdilər ki, bu Ziya Məmmədovun Trump'la əlaqəsi var. Trump'ın deməli, franchise yolu ilə otellər kompleksinin nümayəndəliyini almışlar, adını almışlar. O məşhur bir binadır. Hündür mərtəbəli bir otel binasıdır. Sonra bilirsiniz, Ziya Məmmədovun sərvətlərinin əksər hissəsi deyilənə görə əl dəyişdi və bu da göz qabağında. Yaxşı, adama deyərlər ki, bu sərvət, bu otel həmin o Məmmədovların özlərinin idisə, bu ehtimal yoxdur əlbəttə, mən söz gəlişi deyirəm. Onda iş adamı da davam eləsin. Yox, əgər oğurluqdursa, bu necə onun əlindən sənin əlinə keçə bilər? Hanı bəs burada dövlət? O oğurluqdursa, məhkəmə qurulmalıdır, müsadirə olunmalıdır, müsadirə olunandan sonra hərraca çıxarılmalıdır. Azərbaycanda inanmıram, o otel alacaq kiminsə pulu olsun, xarici bir şirkət gələrdi, həmin o oteli alardı. Amma nə oldu? Dünən Ziya Məmmədovun idi, bugün oldu Paşa Holdingin. Açıq-aşkar edirlər bunu. O cümlədən, Naxçıvana indi Paşa Holdingdən nümayəndə göndəriblər. Tək Naxçıvan deyil ki, indi artıq hər yerə Paşa Holdingdən nümayəndələr kadrlar gedir. Ya Paşa Holdingdir, müstəsna hallarda da Heydər Əliyev mərkəzi. Deməli, bütün o kadr laboratoriyası hamısı Paşayevlərin nəzarətində olan bu iki idarədən gedir. Hətta Müdafiə Nazirliyində də müavini gətirib oradan təyin edədilər. Baxın siz, mərkəzi banka belə Paşa Holdingdən gətirdilər. Bütün dövlət idarələri, nazirliklər sanki bir şirkətə tabi etdirilir. Ölkənin bütün sərvətləri, siyasi hakimiyyət tam səfərbər olunub zaten. Ölkədə parlamentarizm bitib, ölkənin prezidenti, vitse prezidenti bir ailənin üzvləri istədikləri təyinatların hamısını eləyirlər, hamısının qohum əqrəbənin, hamısının istedadı birdən-birə parlayıb, hamısı böyük dövlət adamı olub. Və üstəlik iqtisadi səlahiyyətlərin hamısı da cəmləşir bir holdingin əlində və bütün bunların hamısını açıq-aşkar edirlər. Bu mənada müəyyən bir şəffaflıq var. Azərbaycan cəmiyyətinin gözünün qabağında heç bir utanmadan, Azərbaycan cəmiyyətinin şahidliyi ilə, suskun razılığı ilə ölkənin 100 milyardları talan edilir, ölkədə haqq tələb edən insanlara divan tutulur, ölkənin bütün sərvətləri bir əldə cəmləşir. Və bütün bunları görə-görə, bütün bunları eləyə-eləyə həmin adamlara yaltaqlıq yarışına qoşulmuş soydaşlarımız da var. Yazıq olsun onlara. Bugün xüsusilə də genişlənib o cərcə. Bəli, hamı görür, şahiddir ki, ölkədə dünyanın ən repressiv, ən geridə qalmış hakimiyyətlərindən biri bərqərar olunub, bir ailə hakimiyyəti bərqərar olunub, heç bir yerdə azadlıq və ədalət, hüquq yoxdur, hüquq ayaqlar altındadır. Məhkəmələr ləğv edilib, parlamentarizm ləğv edilib, müxalifətə divan tutulur, haqq deyənlərə qarşı böyük qəddarlığa yol verilir, sərvətlər bir əldə cəmləşir, amma bütün bunların hamısını xalqa qarşı edən şəxsə də xalqın içindən çıxmış müəyyən sayda adamlar yaltaqlıqla, məddahlıqla təriflər deyirlər. Nəyin müqabilində olur olsun? Birini işdən çıxaracaqlarmış, birinə bir 500 manat pul verəcəklərmiş. Buna bəraət qazandırmaq olmaz. Biz axı xalqımız haqqında yüksək fikirdəyik. Axı biz doğrudan da o yüksək fikirlərə layiq xalqıq. Necə biz dözürük? Necə biz sıralarımızda belə adamların bu qədər çoxalmağına dözürük? Nəyə görə biz cəmiyyətdə müqavimət yarada bilmirik ki, heç olmasa yalana, saxtakarlığa şərik olma. Yaxşı, mübarizə aparmağa cəsarət eləmirsən. Qurban verməyə, fədakarlıq etməyə hazır deyilsən, heç olmasa bu saxtakarlıqda, bu yalancılıqda iştirak eləmə, bu məddahlıqda iştirak eləmə. Əgər kimsə edirsə, heç olmasa onun evindən biri çıxmalıdır. Gənc övladı deməlidir, yaşlı atası, anası deməlidir ki, mənə bu şəkildə çörək qazanıb gətirmə. Mən istəmirəm, mən utanıram sənin bu nahaqqa haqq deməyindən.
Sənin bu zülümlərə şərik olmağından mən utanıram. Bunu ailə üzvləri deməlidirlər. Bunu biz toplum olaraq deməliyik. Biz sadəcə olaraq hər şeyə baxıb keçməli deyilik. Biz cəmiyyətdə müqavimət yaratmalıyıq. Biz o müqaviməti yaratmadıqca ölkənin bütün cüşələrinə də rəhbərlər bir holdingdən göndəriləcək. Ölkənin bütün sərvətləri də bir ailənin əlində cəmləşmiş olacaq və bizim bu hüquqsuzluğumuz da davam edəcək o vaxta qədər ki, biz hamılıqla bütün bu vəziyyəti dərk eləyib mübarizəyə qalxmamışıq.